Hər vaxtınız xeyir, əziz izləyicilər. Həzi metrosunun çıxışında premium binada ümumi sahəsi 88 kvadrat olan 3 otaq studiya təzə təmirli mənzilimiz satışa çıxdı. İlk öncə sizə mənzilin qonaq otağını göstərim. Təmirdən sonra yaşayış olmayıb, otaqlarda pərdəli üstü asılıb, qonaq otağında TV stand paneli yığılıb, mətbəx qonaq otağının ön hissəsində yığılıb, mebel tam yığılıb, aksesuarları quraşdırılıb. Mənzildə əlavə ikinci mətbəx eyvanda yığılıb. Bura yayğış mətbəxidir. Eyvan cam balkondan bağlanıb. Qaz, su, işıq daimidir, istilik sistemi, kombi sistemidir. Sizə digər otaqları göstərim. Otaqların döşəməsi bahalı laminatdır. Mənzilimizin ümumi sahəsi 88 kvadratdır. 2 otaqdan 3 otağa düzəlmədir. Mənzilin birinci yataq otağı, bu yataq otağının ölçüsü də böyükdür. Burada da pərdəli üstü asılıb, bütün otaqlarda kondisionerlər quraşdırılıb. Mənzilimizin geniş dəhlizi, giriş qapısı, giriş qapısının sol tərəfində dəhliz mebeli yığılıb, üzbəüz güzgülü mebeli yığılıb. Mənzilin ümumilikdə olan sanitar qovşağı bütün aksesuarlarla təchiz olunub. Döşəməsi qranit mərmər isti döşəmədir. Və mənzilin qarderob otağı, qarderob otağında da mebellər yığılıb. Mənzilin ikinci yataq otağı, bu yataq otağının ölçüsü də genişdir. Burada da pərdəli üstü asılıb, kondisioner quraşdırılıb, hazır vəziyyətdədir. Əziz izləyicilərimiz, gördüyünüz bu mənzil 17 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. 88 kvadrat ümumi sahəsi var, premium binadadır. Sənəd çıxarış qiymət 268 min manat. Kimə maraqlı olsa profildə nömrəmiz var. Buyurub zəng edə bilərsiniz.